بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد دمالي بكتاب شيخ أباس كومينين مفاتيح الجينان كتابه ده بيروت ده كومينين مفاتيح الجينان كتابه bu kitabın orijinalıdır. Kitab təxmini 800 30 səhifədir. Və bu kitab kişilərin belə deyək də dua kitabıdır. İmamların qəbrlərini ziyarət etmələrinin qayda-qanunlarından bəhs eləyir. Və belə demək olar ki Yəni burada Abbas Qummi öz işiyələrinə necə imamların qəbrləri yanında Allah Subhanahu Taala-ya şərik qoşmağı öyrədir. Şirkin qayda-qanunlarını öyrədir. Və xülasə bu həmin kitabın deməli 63-cü səhifəsində Cuma gününün əməlləri bölmü. İrəvad cümə gecəsinin əməlləri. Bir də var cümə gününün əməlləri. Deməli cümə gününün əməlləri 1 2 3 4 5 6 7. Deməli cümə günü hansı dualar, hansı surələr oxunur? Və burada deyir ki, 10 dəfə ayətül kürsəni oxuyursan, günəş çıxmamışdan qabaq Sonra deyir dua edirsən çünki dua qəbul olur və bu imam Zeynul Abidin'dən rahimehullah'dan nəql edilib. Və xulasa və sonra görün nə deyir. Deyir ki: "Va aləm anna liqira'at ayati lkursi ala tanzil fi yawmi lcum'a fadlan kaseera." Deyir ki, bir deyir ki həqiqətən Cüməcünü Ayatul Kürsünü nazil olduğu kimi oxumağın böyük fəziləti var. Fikir verin. Alət tənzil. Yəni nazil olduğu kimi, yəni Ayətül Kürsü necə nazil olubsa, məhz o cür oxumağın böyük fəziləti var. Biri sual verə bilər ki, burada Abbas qumni nəsə izah edir? Cavab budur ki, bəli, izah edir. Fikir verin alə tənzil üzərində bir rəqəmi var. 1. Yəni indi düşürük aşağı. Sətir altında həmin o yəni əsl nazil olduğu kimi qorunmuş ayətül kürsünü gətirir. Və deyir ki: "Qala alnəmətu'l məclisi". Deməli, Molla Bağır məclisi Əsül qorunmuş ayətül kürsünün nəqlidir. Kimdən? İki böyük şii alimindən. Biri Kuleyni, biri də Əli ibn İbrahim el-Qummi, Kuleyninin müəllibi. -mə. O da hansı ayətül kürsüdür? Allahu la ilaha illa huval hayyul qayyum la ta'khudhuhu sinatun wa la nawm. Lahu ma fis samawati wa ma fil ard wa ma baynahuma wa ma tahta as-sama. وما بينهما وما تحت الثرى عالم الغيب والشهاده الرحمن الرحيم ماذا الذي وآيات الجزء الآخر نتاع يعني برده آيات الجزء جزء بشير الله لا إله إلا هو الحي القيوم لا تأخذه سنة ولا نوم له ما في السماوات وما في الأرض سنرجو وما بينهما وما تحت الثرى عالم الغيب والشهادة الرحمن الرحيم Və xulasa yeni bir ayətül kürsü icad olunub. Və burada fikir verin bu ayətül kürsünün varlığına bu kitab ilə, yəni Abbas Qummi'nin Meftahül Ceynən kitabıyla 4 dənə alimin etiqad etdiyi və öz kitablarında qeyd etdikləri ortaya çıxır. Biri elə bu kitabın müəllifi Abbas Qummi, ikincisi Sətiraltı Allama məclisi, üçüncüsi onun özünün bu hədisi Bu ayətül kürsünü hansı kitablardan götürülüb? Biri Əli ibn İbrahimin təfsiri, bir də Kuleyninin rəvayətindən. Yəni xulasa Abbas Qummi məclisi Əli ibn İbrahim el-Qummi və Kuleyni. Dördü də bu ayətül kürsünü qeyd ediblər, yeni, təzə icad olmuş və buna etiqad ediblər və üstəlik də Abbas Qummi Bu dua və zikirlər kitabımda və tə'kidlənə şialərinə deyir ki, bilin ki cümə günü ayətül kürsənin nazil olduğu kimi, yəni bu formada oxumağın böyük fəziləti var.